Allah'ın Resulü sallallahu aleyhi ve sellem demiştir. وَمَا أَحَدٌ أَصْبَرَ عَلَى أَذًا يَسْمَعُهُ مِنَ اللّٰهِ Der ki, əziyyəti eşidib ona Allah'tan çox səbir edən bir kəs yoxdur. Əziyyəti eşidir və səbir edir. İddia edirlər ki, onun evladı var. Hristiyanlar, Yahudilər iddia etməsi, Məkkə müşrikləri, mələkləri Allah'ın qızları deyirlər. İddia edirlər ki, onun evladı var. Sonra Allah subhanahu teala onları afiyətli edir və onları ruzlandırır. Sən təsəvvür et ki, iddia edirlər ki, Allah'ın evladı var. Allah subhanahu teala onlara möhlət verir, onları sırası cəzalandırmır. Səbr edir, onların o əziyyətini danışdığı sözdən onun əziyyətə səbr edir və onları afiyətli edir. Bəzisinə hidayət verir, bəzisinə hidayət verməsə belə möhlət verir. Görürsən, bir amanlıqda yaşayırlar və ruzlandırır onları. Hədisi Buxari rəvayət eləmişdir. Bu hədisdə nəyə dəlilət vardır? Dəlilət vardır Allah subhanahu teala həlim olmasına. Həlim nədir? Həlim sifəti Allah subhanahu teala var. Ona şeyə də Muaviyyə radiyallahu anhuya da deyirlər ki, rəculun həlim kişi deyirlər Muaviyyədə. Həlim nə deməkdir? Həlim bir insanın, Allah subhanahu misal daha ucadır. Sadəcə sizin başa düşəcəyiniz formada açıqlayıram. Bir insandan qisas ala biləcəyi, intiqam alacaq biləcəyi bir iqtidarda olduğu vaxtı affedir. Yəni, məsəl üçün, biri səni vurur, sən onu öldürməyə də qadirsən, vurmağa da qadirsən, heç bir manə də yoxdur sənin üçün eləməyə. Eləyə bilərsən, amma eləmirsən, bağışlayırsan. Qadir olduğun vaxtı bağışlamağa həlimlik deyilir. Allah subhanahu teala qadirdir ki, insanları məhv eləsin, əzab versin onlara etdikləri o günahlarına görə. Amma həlimdir Allah subhanahu teala, neynəmir? Onlara möhlət verir. Onların, günahkarların günahını cəza ilə cəzasını tezləşdirmir. Onlara möhlət verir. Əgər onlar həmin o günah üzərində davamətli olarlarsa da, yəni Allah subhanahu teala bu halda onlara möhlət verməz. Yəni davamətli olduqda o cəzası lazım ki, gəlsin. Yəni sən 1 etsən, 2 etsən, 3 etsən, sənə möhlət verir. Amma elə ki, davamətli olsan, lazım ki, axirətdən qabaq dünyada da onun cəzasını görəsən. Onlar Allah subhanahu teala asi düşülür. Ona evlat nisbət olunur. Necə ki, Yahudilər Allah'ın lənəti onların üzərinə olsun. Allah Teala onlar barəsində xəbər vermişdi ki, onlar demişdilər ki, Uzeyr, Yahudilər nə demişdi? Uzeyr Allah'ın oğludur. Əuzubillah. İndi o firqa var, yoxsa yox, Yahudilərin içində bilmirəm hal-hazırda, amma onlar isə bir firqa var idi ki, onlar deyirlər ki, Uzeyr nədir? Allah'ın oğludur. Necə ki, Hristiyanlar demişdilər ki, Allah'ın qəzəbi olsun onların üzərinə. Demişdilər, Allah Teala onlar barəsində xəbər vermişdi ki, Hristiyanlar demiş ki, Əl-Məsih ibnullah. Əl-Məsih ibnullah. Yəni, İsa, Əl-Məsih, Allah'ın oğludur. Onu da Hristiyanlar demişdi, əuzubillah. Necə ki, Qureyş kafirləri bunu etmişdilər və bunların şəklində, formasında olan ərəblərdən də. Onlara Allah'tan nə haqlıdırlarsa o olsun onlara. Hansılar ki, Qureyş müşrikləri də deyirlər ki, mələklər Allah'ın qızlarıdır. Yəni, bununla Allah təbarək və teala'nı naqisləşdirmişdilər. Allah subhanahu təbarək və teala bu əziyyəti eşidirdi, yəni ona verilən bu əziyyəti eşidirdi və qadirdir ki, onları yaxalasın. Çünki onlar Allah'ın qabdasındadır. Qabda nədir? Yəni, bizim başa düşdüyümüz formada bizim bir hükümdədirlər onlar. Düşünsün, Allah subhanahu səsi onları məhv edir. Lakin Allah Teala asi kəsə möhlət verir, çünki o həlimdir. Əgər tövbə edərsə də, Allah'a dönərsə də, Allah ona rəhm edər, tövbə eləməzsə də ona cəza verər. Və kəzəlikə əxdu rabbikə idə əxəzəl qura və hiyə zalimə. Yəni, bir şəhərlərin zalim olduqları halda sənin Rəbbin o şəhəri yaxalayarsa da, onun yaxalaması şiddətlidir. İnnə əxtəhu əlimun şədid. Onun yaxalaması şiddətli, ağırlıdır. Subhanallah. Yəni ki, əgər yaxalayanda da şiddətli yaxalayır. Möhlət verir, amma yaxalayanda da şiddətli yaxalayır. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə də demiş ki, İnnəllaha ləyumli lizzalimi hatta idə əxəzəhu ləm yüflithu. Allah subhanətə zalimə möhlət verir. Möhlət verir. Əgər onu yaxalayarsa da
qaça bilməz. Yəni zalimdən elə bir intiqam alar ki, yaxalayar ki, elə intiqam alar ki, o xilas ola bilməz o həmin zalim. Hədis Buxari